Ukrayna Prezidenti Volodymyr Zelenski ile Silahlı Qüvvələrin Başkomandanı Valeri Zaluzhny arasındaki ciddi fikir ayrılığı beynəlxalq müzakirələrə səbəb olub. İddialara görə 2024-cü ildə prezident seçkiləri baş tutarsa, Zaluzhny Zelenskiyə rəqib olacaq. Zelenski özü isə onun devrilməsi üçün növbəti maydan hərəkatının hazırlandığını bildirib. Ukraynalı ekspertlər yaranmış vəziyyəti Baku TV-nin Şərqi Avropa Bürosuna şərh ediblər. O, Maydan 3. Но в том виде, как он происходил в Украине. Майдан 3 prosesinin 2004 ve 2013-cü illərdəki kimi baş vermə ehtimalı azdır. Ukraynalıların əksəriyyəti anlayır ki, hətta narazılıqların artması fonunda müharibə şəraitində hakimiyyəti devirmək olmaz. Bu yalnız düşmənin lehinə olacaq. Ukrayna Ali Radasının hakim xalqın xidmətçisi fraksiyasının başçısı David Araxamiya jurnalistlərə açıqlamasında bildirmişdir ki, Maydan 3 məhz Rusiya xüsusi xidmət orqanları tərəfindən ortaya atılıb. Bunun məqsədi Ukraynada daxili vəziyyətin gərginləşdirilməsidir. Bütün bunlar Ukraynaya hərbi yardımların azaldılması fonunda baş verir. Şübhəsiz ki, 2024-cü il çətin keçəcək. Amerika Birleşmiş Ştatları daxil olmaqla bir sıra ölkələrdə seçkilər keçiriləcək. Ukraynaya gələcək yardımların taliyi bu seçkilərdən asılıdır. Amma düşünürəm ki, ABŞ və Avropa ölkələri 2024-cü il üçün Ukraynaya hərbi yardım paketlərini qəbul edəcəklər. Çünki bu, onların milli maraqlarına da cavab verir. Я лично убежден в том, что все разговоры, все так называемые слухи, Əlbəttə ki, müharibə şəraitində Ukrayna prezidentinin komandası, hüquq mühafizə orqanlarının strukturları ölkənin idarə edilməsi ilə bağlı mərkəzləşdirmə siyasəti yürüdür. Bura regionların idarə edilməsi də daxildir. Bəli, bu bəzilərinin xoşuna gəlməyə bilər, çünki insanlar Ukraynada son 25 ildə mövcud olmuş liberal iqtisadi modelə öyrəşiblər. Hazırda Ukraynada müharibə şəraitində siyasi, iqtisadi, administrativ baxımdan de-facto mərkəzləşdirmə siyasəti həyata keçirilir. Təbii ki, rəqib ölkələrin kütləvi informasiya vasitələri, ekspertləri, siyasi dairələri vəziyyətin başqa istiqamətdə cərəyan etməsini istəyərdi. Lakin hazırda Ukraynanın daxilində mənfi hadisələrin cərəyan eləyəcəyi ilə bağlı zəmin yoxdur. Bundan başqa bizim qərb tərəfdaşlarımız ilk növbədə Böyük Britaniya, Amerika Birləşmiş Ştatları üçün prezident Zelenski Rusiyaya qarşı müqavimət rəmzidir. Президент Зеленский и его команда являются символом сопротивления режиму. Вполне понятно, что по истечении практически... Aydındır ki, digər regionlarda cərəyan edən hadisələr, xüsusən yaxın şərqdə başlayan müharibə fonunda yardım edən ölkələr müəyyən mənada yorulub. Buna rəğmən Ukraynaya hələ də böyük yardım göstərilir. Bir məsələ aydın olmalıdır ki, Ukrayna Rusiya ilə mübarizədə tək deyil, sivilizasiyalı dünya Ukraynanın tərəfindədir. Xalq da anlayır ki, bizə bu müharibədə qələbə, bütün ərazilərimizin azad edilməsi lazımdır. Buna görə də siyasi baxımdan hər hansı məsələlərlə bağlı fikir ayrılığı kənara qoyulub. Hakimiyyətlə müxalifət birgə işləyir. Kreml müxtəlif düşüncəli Ukraynalılar arasında ixtilaf yaratmağa çalışır və biz bunu müşahidə etmişik. Lakin Rusiyanın bu cəhdləri iflasa məhkumdur. И любые попытки столкновения людей с различными точками зрения, они инспирируются безусловно Кремлём, мы это наблюдали. Qeyd edək ki, sosial şəbəkələrin Ukrayna segmentində bəzi qərb ölkələrinin Ukrayna yardımları azaltmasına müharibənin taliyinə mənfi təsir edə biləcəyi ilə bağlı narahatlıqlar çoxalır.